من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والصلاة والسلام على سيدنا محمد وعلى آله الطيبين الطاهرين وصحبه أجمعين ومن تبعهم بإحسان إلى يوم الدين السلام عليكم ورحمة الله وبركاته Rabbimize hem sena olsun ki belə bir mübarək gündə, cümə günündə biz müsəlmanları, biz onun yoluna iman gətirənləri bir araya da cəm elədi. Onun kəlamına, onun qoyduğu qanunlara qulaq asmaq üçün bizləri bir araya gətirdi. Bunun üçün Rəbbimizə həm sənə olsun, həm sənə edək ki, bu cür nimətlər davamlı gəlsin, davamlı olsun və Allah da belə bir çətin günlərdə bizi iman nimətindən, onun yolunda toplanmaq nimətindən məhrum buraxmasın. İnşallah bugünkü mövzumuz əqidə ilə bağlıdır. Düzdür, əqidə olduqca böyük mövzudur. Lakin biz bugün giriş məqsədli, giriş mahiyyətli bir nitq söyləyəcəyik. Ümumi mənada əqidəyə toxunacaq, ümumi mənada əqidə ilə bağlı problemlərimizi dilə gətirəcəyik. Daha sonraki müzakirələrimizdə əqidə ilə bağlı ayrı-ayrı konkret mövzulara toxunacaq. Məlum məsələdir ki, İslam dini Allah Taala'nın vəhiy yolunda Peyğəmbər Əleyhissalatu vesselam'a göndərdiyi bir dindir. Hər bir dinin əsasını iki ünsür təşkil edir. İman və əməl. İman və əməl. İman əqidədir. Başlıca prinsiplərdir. Onsuz din olmaz. Əməl isə həmin prinsipləri, həmin əqidəni, həmin imanı təsdiqləməkdir. Buna biz şəriət deyirik. Deməli, iman əqidədir, əməl isə şəriətdir. Dini isə iki ünsür əmələ gətirir. İman, yəni əqidə və əməl, yəni şəriət. Şəriət nədir dedik? İmanı təsdiqləmədir. Praktik tətbiqat. Əqidəyə gəlincə isə, əqidə həyata, həyat tərzinə, dünyaya, varlıq aləminə, xeyir və şərə, haqqa, batilə münasibətdə insanın baxışını müəyyənləşdirən böyük bir qüvvədir. Çünki insanoğlu ağlı ilə, qəlbi ilə inanaraq təsdiqlədiyi bir şeyi praktik olaraq ifadə eləməlidir. Praktik olaraq ifadə edirsə, deməli, əqidə onun üzərində böyük təsirə sahibdir. Buna görə də yer üzündə müxtəlif ideologiyalara, müxtəlif əqidələrə inanan şəxslərin hərəkətləri o inandıqlarına uyğundur. Kommunizm əqidəsinə, etiqadına, ideologiyasına inananlar kommunist kimi geyinərlər, kommunist kimi düşünərlər, kommunist kimi danışarlar, kommunistlərə xas ifadələrdən istifadə edirlər. Ateizm ideologiyasına inananların dünyaya baxışı, insana baxışı, varlıq aləminə baxışı necə olar? Elə ateizmə uyğun olar. Bu baxımdan əqidənin insan üzərində böyük təsiri vardır. Əqidə nə qədər doğrudursa, nə qədər düzdürsə, İnsanın həqiqətə yaxınlığı bir o qədər çoxdur. Nə üçün? Dedi axı, əqidə insanı hərəkətə keçirən, onun söz və davranışlarını tənzimləyən bir gücdür. Səhv əqidə üzərində bina edilibsə bir insanın şəxsiyyəti, onun səhvə, qəbahətə, rəzalətə, batilə yaxınlığı bir o qədər çox olacaqdır. Lakin bir insanın əqidəsi nə qədər doğrudursa, nə qədər düzdürsə, həqiqətə də onun yaxınlığı bir o qədər çoxdur. Ümumiyyətlə, İslam dininə görə imanla əməl, yəni əqidə ilə şəriət bir-birini tamamlayar. Səbəb-nəticə rolunu oynayar. Ona görə də Quran-ı Kərimə nəzər saldıqda görürük ki, bu cür ayələr çoxluq təşkil edir. İnananlar və salih əməllər işləyənlər. İnanmaq və bir şeyi icra eləmək birlikdə istifadə olunur. Nə üçün? Çünki həqiqi din əqidə ilə əməlin, yəni şəriətin bir-birini tamamlamasından ibarətdir.
əqidə insana nəyi diktə edirsə, insan da onu icra edir. İcra elədiyi əqidəyə uyğundursa, deməli, bu insanın dini doğrudur. Buna görə də Quran-ı Kərimdə Allah Taala möminlər haqqında, Rəhmanın qulları haqqında, Allahın bəndələri haqqında hansı sözlər işlədir? İnananlar, iman gətirənlər və salih işlər görənlər. Bunlar elə-belə bir-birinin yanında istifadə olunmur Quran-ı Kərimdə. Allah Taala bir düstur qoyur, bir mexanizm təqdim edir. Ey insanoğlu, bir şeyə quru şəkildə inanmaq kifayət deyildir. O inanmağı əməllərinlə təsdiqləməlisən. Bu zaman sən həqiqi dinə sahib çıxmış sayılırsan. Əqidə sözünə nəzər saldıqda bu söz ərəb mənşəlidir. Ərəb dilində əqidə aqədə kökündən yaranmışdır. Aqədə isə bir şeyin tərəflərini bir düyümdə cəm etməkdir. Bir yerdə toplamaqdır. Məsələn, 3-4 dənə qurşaq vardır, sap vardır. Bunların uclarını bir-birinin üzərinə qoymaqla cəm etmək deyildir əqidə. Nədir? Bir-birinə bağlamaqla. Elə bir bənd şəkildə bənd edirsən ki, onları bir-birinə. Onların ayrılması qeyri-mümkün hala gəlir. Əqidə də terminoloji mənada, yəni İslam nöqtəyi nəzərindən, qəlb və vicdanın, həm də ağlın təsdiqlədiyi özü də bir-birinə düyünləməklə təsdiqlədiyi, insanın etiqad bəslədiyi, ibadətlə həyatını həsr etdiyi anlayışdır. Bir daha təkrarlayıram. İslam nöqtəyi nəzərindən əqidə o şeydir ki, insanın ağlı, könlü, vicdanı, yəni fitrəti düyünlənərək o şeyi təsdiqləyir. Daha sonra insan ibadəti ilə ona bağlılığını ifadə edir. Və beləliklə nə ortaya çıxır? Əqidə ortaya çıxır. Bu mənada, bir daha təkrarlayıram, İslam əqidəsi dedikdə elə sabit, dəyişməz anlayışlar başa düşülür ki, ağlımızla, qəlbimizlə, fitrətimizlə onları inanırıq, təsdiqləyirik, daha sonra əməllərimizlə, davranışlarımızla, ibadətimizlə onu ifadə edirik. Bunun adı nədir? Əqidədir. Əqidə o qədər mühümdür ki, o qədər əvəz edilməzdir ki, İslam dini, müsəlman şəxsiyyətini formalaşdırmaq üçün birinci əqidə daşını qoyur. Əqidə daşı qoyulmazsa o bina tez yıxılar. O, Rəhmanın qulu ola bilməz əmiş insan. Bu baxımdan İslam əqidəsini müəyyən anlayışlar əmələ gətirir. Bu anlayışlar həm də imanın əsaslarıdır. Bayaq dedik, iman həm də əqidədir. Əqidə həm də imandır. O əqidə sistemini, əqidə deyilən bir məfhumu iman əsasları təşkil edir, əmələ gətirir. İmanın əsasları isə Quran-ı Kərimdən, bir də Həzrət Peyğəmbərin hədislərindən bizə bəllidir. Bunda heç bir şübhə yoxdur. Həmin əqidə əsasları və yaxud əqidə sistemini əmələ gətirən başlıca elementlər 6-dır. Neçədir? 6-dır. Hamımıza məlum olan məşhur hədis vardır. Və yaxud Quran-ı Kərimin Bəqərə surəsindəki ayəsi vardır. Orada nə deyilir? Allaha inan, mələklərinə inan, kitablarına inan, peyğəmbərlərinə inan, elə deyilmi? Ahirət gününə inan və nəhayət Allahın təqdirinə, qədərə inan. Və ya daha geniş şəkildə əqidəni əmələ gətirən elementləri bu cür izah edə bilərik. Birincisi, əqidə deyilən məfhumun mərkəzində Allah anlayışı dayanır. Nə anlayışı dayanır? Allah anlayışı. Allaha inan, Allahı tanımaq, onun sifətlərini və atributlarını bilmək, Allahın kainatdakı əlamətlərini müəyyənləşdirmək əqidənin əsas vəzifəsidir. Çünki əqidədə birinci nəyə tələb, inan tələb olunur? Allaha inan tələb olunur. Digər hər şey Allaha inanın üzərində qurulmuşdur. Deməli,
Allaha inan dedikdə nəyi başa düşürük? Allahı tanıyacaq. Allahın adlarını və atributlarını öyrənəcəyik. Atributlar dedikdə sifətlərini nəzərdə tuturam. Allahın yer üzündə mövcudluğuna dəlalət edən əlamətləri biləcəyik. Çünki kainat, insan, təbiət diqqətlə baxdığımızda bizə Allahdan xəbər verir. Bütün bunlar nəyin içərisində daxildir? Allaha imanın içərisində daxildir. İkincisi, Allah Taala bu dünyanı yaratmış və başqa aləmlərdə xəlq etmişdir. Bu dünya fiziki dünyadır, rasional dünyadır, gözlə görülən dünyadır, mövcud olan dünyadır və bu mövcudluğu biz görürük. Bir də metafizik, irrasional, yəni qeyb aləmi vardır. O qeyb aləmi bu dünyanın fövqündədir. Bu, oradakı şərtlər bu dünyadakı kimi deyildir. O fərqli bir şeydir. Bu dünyada insanlar yaşadığı kimi, cinlər yaşadığı kimi, o dünyanın da öz sakinləri vardır. Həmin dünyanın sakinləri xeyri və şəri təmsil edənlər. Xeyri təmsil edənlər mələklərdir, şəri təmsil edənlər kimlərdir? Şeytanlardır. Və yaxud cinlərin müəyyən növləridir. Bilirik ki, cinlərin müsəlman olanı var, müsəlman olmayanı vardır. Deməli, əqidənin ikinci əsası nədir? Qeyb aləminə, qeyb aləminin əsas elementləri sayılan mələklərə, o cümlədən şeytanlara inanmaqdır. Bu ikincisidir. Üçüncüsü, Allah Taala vaxtaşırı olaraq insanlara haqqı batildən, halalı haramdan, qəbahəti zəlalətdən fərqləndirmək üçün onlara xatırladıcı kəlamlar göndərmişdir. O kəlamlar peyğəmbərlər tərəfindən cəm edilmiş, onun tərəfdarları tərəfindən, peyğəmbərlərin ardıcıları tərəfindən cəm edilmiş və kitablar əmələ gəlmişdir. O kitabları biz səmavi kitablar adlandırırıq. Deməli, əqidənin bizdən inanmaq və başa düşmək tələb olunan üçüncü elementi nədir? Kitablara inandır. O kitabların əsas funksiyası nədən ibarətdir? Yer üzündə yaşayanlara vaxtaşırı olaraq Allahın qoyduğu çərçivəni xatırlatmaq. Allahın çərçivəsi isə nəyi fərqləndirir? Halamla haramla, batillə haqqı, şərlə xeyri, qəbahətlə zəlaləti və s. və axır. Dördüncüsü, Allah Taala kəlam göndərir. Allah təlim göndərir. Lakin bu kəlam və təlimləri ilk olaraq elə insanlar həyata tətbiq etməlidirlər ki, bu tətbiq mükəmməl olsun, ideal olsun və insanlarda Allahın göndərdiyi kəlamların onları dəyişə biləcəyi təsəvvürü yaransın. Bu şəxsiyyətlərin adları nədir? Peyğəmbərlər. Peyğəmbərlərin ən böyük funksiyası Allah Taalanın təlimlərini yer üzündə necə tətbiq olunacaq, bax, bunu insanlara göstərməkdir. Haqqı batili kitablar müəyyənləşdirər. Haqqı və batili praktik şəkildə insana göstərən nədir? Peyğəmbərlərdir. Buna görə də kitabların göndərilməsi kifayət eləmir. O kitabları əyani şəkildə insanlara təqdim eləmək, o kitablarda yazılanları, göstərilənləri insanlara başa salmaq üçün bir şəxsiyyətə ehtiyac vardır ki, biz də buna peyğəmbərlik deyirik. Deməli, İslam əqidənin inanmaq və başa düşmək tələb olunan üçüncü elementi peyğəmbərlik təsisatıdır. Peyğəmbərlik. Dördüncü elementi peyğəmbərlik institutu, peyğəmbərlik təsisatıdır. Bax, bu çox mühüm məsələdir. Beşincisi, bayaq dedik ki, ahirətdir. Ahirət özündə bir çox anlayışlar ehtiva edir. Bu dünya yeganə yaşadığımız bir məkan deyildir. Allahın yaratdığı bir məkandır və bu məkan digər məkanlarla tamamlanır. İnsanın dünyaya gəlməsi, bu qədər mükəmməl gəlməsi və sonra da ölüb getməsi haqlı olaraq insanlarda qəribə bir sual yaradır ki, niyə gəlmişdim həyata? Bu qədər mükəmməl varlıq gəlir və ölüb gedir. Bunun nə mənası var? Deməli, bu cür mükəmməl bir başlanğıcın mükəmməl bir ardı davamı olmalıdır. Ona görə də orta əsrlərdə xristiyan skolastları Allahın mövcudluğunu elmi, rasional baxımdan inanmayanlara başa salmaq üçün bax, bu cür mənasızlığı əsas gətirmişdilər. Məntiqi, tamamlayıcılığı əsas gətirmişdilər. Deməli, ahirət gününə inan, bunun elementlərinə daxildir, dirilmə, cəza və mükafat,
cənnət və cəhənnəm. Ahirət adi bir anlayış deyildir. Bu, ahirət anlayışına bir daha deyirəm, dirilmə daxildir. İnsanların yenidən dirilməsi buna inan da ahirətə inanın elementidir. Daha sonra sorğu sual, haqq hesab, hesaba çəkilmə. Hesaba uyğun olaraq, hesaba çəkilmə uyğun olaraq insanların ya mükafatlandırılması, ya da cəzalandırılması və nəhayət buna uyğun olaraq cənnət və cəhənnəmin insanlara əta edilməsi bütün bunlar nəyə ehtiva edir? Ahirətə inamı ehtiva edir. Deməli, İslamın əqidə əsaslarının beşincisi nədir? Ahirət inamıdır. Və nəhayət, altıncı əsas kainatın nizamının, insanların həyatının Allah Taalanın təqdiri ilə baş verməkdir. Bu kainatı, insanı, hər şeyi nə yaratmışdır? Allah yaratmışdır. İnsanların danışmaları, hərəkət eləmələri, düşünmələri, kainatdakı müxtəlif göy cisimlərinin çox mükəmməl formada hərəkət etmələri, yeryüzündə təbiət hadisələri adlandırdığımız müxtəlif proseslər, bütün bunlar öz-özünə baş verir. Bütün bunlar Allah Taalanın iradəsi ilə, Allah Taalanın təqdiri ilə baş verir. Buna inan, nəhayət bizdə əqidə əsaslarının sonuncusu olan qədərə inamı əmələ gətirir. Adəm Peyğəmbərdən Həzrəti Məhəmmədə qədər keçən bir mərhələyə nəzər saldığımızda görürük ki, Allah Taala bütün peyğəmbərlərinə eyni əqidəni, eyni imanı göndərmişdir. Yəni, indi sadaladıqlarım Allahın mövcudluğu, ahirətin mövcudluğu, mələklərin mövcudluğu, şeytanların olmağı, cəzalandırmanın olmağı, ilahi məhkəmənin mövcudluğu, peyğəmbərlərin gəlməyi, kitabların nazil olmağı, bütün bunlar hər bir səmavi din üçün eyni olmuşdur. Elə bir səmavi din yoxdur ki, hətta indiki ibtidai dinlər dediyimiz, o bütpərəslik dinləri olsun, Afrika dinləri olsun, Cənub-Şərqi Asiya dinləri olsun, bunlarda belə, bax, sadaladıqlarımızın müəyyən elementlərinə rastlaşır. Yəni, sadaladığın altı əsas bütün dinlərdə dəyişmədən mövcud olmuşdur. Çünki bu mahiyyətlər əsla dəyişməz, zaman və məkan tanımaz. İnsanlara görə forma və məzmun dəyişikliyi yaşamaz. Lakin dəyişən nə olmuşdur? Dəyişən şəriət olmuşdur. Şəriət nedir, nədir bayaq dedik? Şəriət bu inamın müəyyən hərəkətlərlə, ibadətlərlə təsdiqidir. Şəriət yəni ibadət formaları, Allaha tapınma formaları xalqdan xalqa dəyişmiş, dindən dinə dəyişmiş və Allah bu cür istəmişdir. Qurani kərimdə belə Maidə surəsi 48-ci ayəyə nəzər saldığımızda görürük ki, Allah Taala nə buyurur? Sizin hər biriniz üçün bir şəriət və bir yol təyin etdik. Yəni, şəriətlər fərqlənərlər. Dəyişməyən nədir? Əqidədir. Əqidənin dəyişməməyi haqqında Allah Taala Şura surəsi 13-cü ayədə buyurur. Allah Nuha tövsiyə etdiyini sənə vəhy etmişdir. İbrahimə, Musaya və İsaya tövsiyə etdiyimizi sizin üçün də dində qanun qılmışdır. Yəni, o sadaladığı bütün peyğəmbərlərə tövsiyə elədiyini, onlar üçün din qıldığı şeyi sizin üçün də qılmışdır. Dəyişməz əqidə. Çünki o dediyim şeylər Allaha inam anlayış, Allah dəyişməz. Mələklər mövcuddur, dəyişməz və qiyamətə qədər də mövcud olacaqlar. Allahın yaratdığı kitablar, kitab anlayışları. Bəli, kitablar bir-birindən fərqlənə bilər, amma kitab anlayışı, kitabın nazil olması dəyişməz. Peyğəmbərlik təhsilatı dəyişməz. Haqq hesabın olmağı, ahirətin mövcudluğu, cənnət və cəhənnəmin olmağı bunlar sabit, dəyişməz qaydalardır. Ona görə də bütün dinlərdə, yahudilikdən tutmuş İslama qədər, səmavi dinlərin hər birində bu anlayışlar bir böyük qaya parçası kimi dəyişməz olmuşdur. Dəyişənlər nədir? Şəriətdir, ibadət formalardır, ibadətlərin zamandır və s. və laxır. Bu da qövmlərə görə, xalqlara görə, zamana və məkana görə baş vermişdir. Nə üçün əqidə bizim üçün bu qədər vacibdir?
Nə üçün əqidə bizim üçün bu qədər vacibdir? Çünki İslam dini, bayaq dediyim kimi, müsəlman şəxsiyyətini bina edərkən ilk daşı hansı daşdan qoyur? Əqidə daşını qoyur. Həzrət Peyğəmbər də dəvətlə məşğul olanda ilk olaraq insanları əqidəyə çağırmışdır. Onların əqidələrini düzəltməyə çalışmışdır. Bütün peyğəmbərlər də gəldiklərində ilk olaraq insanların əqidə problemləri ilə məşğul olmuşlar. Nə üçün? Ona görə ki, əqidə birbaşa Allahla əlaqəlidir. Əqidə birbaşa Allahla əlaqəlidir. Və əqidənin məhək daşını nə əmələ gətirir dedik? Allaha inam əmələ gətirir. Birincisi, Allahı tanımaq, Allaha inandır. Allah isə hər şeydir. Allahı düzgün təsəvvür etməyən əqidə düzgün əqidə ola bilməz. Allahı düzgün şəkildə olduğu kimi insanlara çatdırmayan etiqad düzgün ola bilməz. Çünki Allah özünü bizə necə göstərmək istəyirsə, o əqidə də onu bizə həmin cür göstərməlidir. Allah hər şeydir. Allah bizim üçün əqidəmizin məhək daşıdır. Bu baxımdan da dedik ki, hər şey əqidədən başlanmalıdır. Quran-ı Kərimə nəzər saldığımızda Quran-ı Kərim Fatihə ilə başlayır. Fatihənin isə demək olar ki, bütün ayələri birbaşa Allahla, yalnız ona ibadətlə bağlıdır, yalnız onun hidayətə yönətməklə bağlıdır, yalnız Allahın Rəbb olmağıdır, aləmlərin Rəbbidir Allah deyir. Bütün bunlar görürsünüzmü, əqidə üzərində qurulmuşdur. Bir sözlə Fatihə əqidənin əsas surəsidir. Düzdür, qul huvallahu əhəd, Allahu səməd, ləm yəlid və ləm yulad və ləm yəkun ləhu kufuvən əhəd. Bu ayə də əqidəni, bu surə də əqidəni ifadə edən surədir. Lakin Fatihə Quranın əvvəlində gəlməklə insanlara bir şey öyrədir. Özümüzdən asılı olmayaraq. Baxın, hər şey Allahdan başlanır. Hər şey Allaha, hər şeyin böyüyü saymaqdan başlanır. İbadət yalnız ona olmalıdır. Kömək yalnız ondan istənilməlidir. Nə üçün? Çünki Allah hər şeyin Rəbbidir. Bütün bunlar əqidənin əsaslarını əmələ gətirib. Biz növbəti münazirələrimizdə bu incə məqamlara toxunacaq. Ələq surəsi Quranın ilk inmiş ayəsidir. Elə deyim, İqra bismi rabbikəl-ləzi xaləq. Xaləqəl insənə min aləq. Baxın, Allahdan danışır. İqra oradakı oxumaq adi oxuma deyildir. Təsviri mütaliyə deyildir. Alıram əlimə, Əhməd dağa getdi, Fatimə evə gəldi. Bu təsviri mütaliyədir. Lakin iqra, ərəb dilindəki o qirayət isə düşünərək oxumaqdır. Amma insanı düşünməyə nə vadar eləyər? Allah üzərində, Allahı təsvir eləsən, Allahın adı ilə düşünsən, sənin zəkan, sənin düşüncən elə bir ənginliklərə gedib çıxacaqdır ki, orada sən öz beynini və vicdanını, könlünü qidalandıran kifayət qədər nemət qalacaqsan. Bu səbəbdən biz görürük ki, Allah Qurani Kərimdə əsas diqqət yetirilən məqam tövhiddir. Ümumiyyətlə, bütün dinlərin əsas diqqət yetirdiyi məqam nədir? Tövhiddir. Niyə? Tövhid imanın əsasıdır. Əqidənin əsasıdır. Əgər bir əqidə tövhiddən kənardırsa, bu həqiqi iman və ya əqidə ola bilməz. Bu baxımdan müşriklərin, bütpərəst qəbilələrin Allaha olan etiqadı əqidəsi düzgün sayılmır. Niyə? Çünki orada vəhdaniyyət, Allahın təkliyi qorunub saxlanılmır. Bu cür vəhdaniyyətin qorunub saxlanılmadığı əqidə bəşər evladını həqiqi səadətə aparıb çıxara bilməz. Çünki həqiqətdən uzaqlaşdırır. İnsan həqiqətdən uzaqlaşarsa, o əsla xoşbəxt ola bilməz. Əqidə ilə bağlı bir sıra problemlərə toxunmaq istəyirəm. O problemlər ki, Azərbaycanımızda biz onun içərisindəyik. Təəssüf ki, o cür problemlər bizim əksər hallarda bir çoxumuzun gündəlik məşğələsini, məşğuliyyətinə mələ gətirir. Birinci problem əqidənin əməllərdə ifadə olmamaqdır. Elə insanlar tanıyırıq ki, əqidə haqqında hər şeyi insana danışır. Əqidənin növlərindən danışır, tövhidin növlərindən danışır, kəlam və fəlsəfi məsələlərə girir. Orta əsrlərdə əqidə ilə bağlı bütün polemikaları, detalları ilə insana danışır. Lakin görürük ki, davranışlarında, danışığında ədəb yoxdur. Əqidənin mahiyyəti isə insanı Allaha xatırlatmaqdır. İnsana Allahın qoyduğu bir modellə hərəkət eləməyi öyrətməkdir.
Əgər mən əqidəni nəzəri cəhətdən mənimsəmişəmsə, bütün detallarına qədər xırdalıqlarını öyrənmişəmsə, lakin bu əqidə mənim davranışlarımda, mənim hərəkətlərimdə, danışığımda, əxlaqımda ifadə olunmursa, əks olunmursa, bunun nə faydası vardır? Məsələ əqidədə deyildir. Məsələ əqidəni başa düşməyən zehniyyətdədir. Həmişə dediyimiz məşhur bir söz vardır. Bir insan qəndilin işığını görmürsə, müşkül qəndildə deyildir. Müşkül o, nuru görə bilməyən gözdədir. Əgər bir insan əqidəni detallı şəkildə nəzər cəhətdən mənimsəsə də davranışlarında nümunə deyilsə, burada günahkar əqidə deyildir. Müqəssir kimi əqidə çıxış eləmir. Müqəssir kimi əqidəni düzgün başa düşməyən həmin insanın zehniyyəti çıxış edir. İkinci problem əqidənin qiymətləndirilməsi problemidir. Çox təəssüf ki, cəmiyyətimizdə bir sıra insanlar sanki əqidəni ölçən bir cihaz kəşf ediblər, insanların əqidəsini müəyyənləşdirməyə çalışırlar. İnsanın əqidəsini öyrənməyə çalışırlar. Filan kəsin əqidəsi nədir deyə sual verirlər. Halbuki həmin insan onun gözü qabağında namaz qılır, zəkatını verir, Allahına dua edir, Quranını oxuyur, eyni qibləyə yönəlir. Peyğəmbəri etiraf edir, Peyğəmbər üçün canını verər. Lakin bütün bunlar əqidə əsaslarını əmələ gətirən, bütün bunlar o insan üçün kifayət eləmir, üstəlik bir soru-suala da çəkir ki, bu adamın əqidəsi nədir? Əqidənin ölçülməsi ilə bağlı heç bir meyar yoxdur. Əqidəni Allah ölçəcəkdir. İnsanın qəlbindəki imanın nə dərəcədə ixlaslı olub olmamağını Allah müəyyənləşdirəcəkdir. Bu bizim işimiz deyildir. Nə Həzrət Peyğəmbərin təcrübəsində, nə səhabələrin təcrübəsində namaz qılan insanın, zəkat verən insanın, kəlmə-i tövhidi, kəlmə-i şəhadəti təkrarlayan insanın bir kənara çəkərək, gəl görək, baxın, sənin əqidən doğrudurmu, deyə soruşmaq olmamışdır. Adam gəlirdi, Peyğəmbər əleyhissalatü vəssalam yanında şəhadət kəlməsini gətirirdi, Peyğəmbərə namaz qılmaq haqqında, zəkat vermək haqqında söz verirdi və beləliklə Peyğəmbər onu mömin qəbul edirdi, müsəlman qəbul edirdi və məsələ bitirdi. Və əsla Həzrət Peyğəmbər səhabələrinə də tapşırmırdı ki, gedin onu bir damdan pusun ki, görün əqidəsi düzgün deyil, düzgün deyil. Və yaxud onu çağırıb demirdi, gəl görək sən onu düzgün, Allah and iç ki, bu kəlmə-i şəhadəti səmimiyyətlə dedin və ya səmimiyyətlə demədin. Belə şeylər Allahın işidir. Allah insanın qəlbində olanları bilir və o dünyada məhz Allah Taala həmin şəxsin imanında ixlaslı olub olmadığını müəyyənləşdirəcək və ona görə də onun mükafatını və ya cəzasını verəcək. Bu bizim işimiz deyildir. Təəssüf ki, ən böyük problemimiz hal-hazırda əqidənin müəyyən bir cihazla, müəyyən anlayışlarla ölçülməsidir. Təsəvvür edirsiniz mi? Allahın təkliyini qəbul edir. Allaha hər gün dua edir. İnsan Peyğəmbəri qəbul edir. Ahirətə inanır, qorxudan göz yaşı tökür. Lakin bir nadanın birisi gəlir, yaxınlaşır, özünə məxsus şəkildə sual verməklə onun əqidəsini müəyyənləşdirir. Məsələ nədir? Məsələn, sən Allah Taalanın əli dedikdə nəyi nəzərdə tutursan? Ona verilən cavaba görə insanın əqidəsini müəyyənləşdirirlər. Allahın əlinin olub-olmamağı İslam dininin əqidə əsaslarını əmələ gətirmir. Bəli, bu Allahla bağlı məsələdir. Lakin nə bir ayə, nə bir hədis mövcud deyildir ki, bir insanın mömin və yaxud müsəlman olmağını müəyyənləşdirmək üçün onun o əl barədə nəyi fikirləşməməyə əsasdır. Mövcud deyildir belə bir şey. Həzrət Peyğəmbərin bir insanın müsəlman və yaxud mömin olmağını müəyyənləşdirmək üçün qoyduğu çox sadə, konkret qaydalar vardır. Bunun içərisində Allahın əlinin olub-olmamağı, Allahın ərşə istifa edib etməməyi, Allahın üzünün olub-olmamağı, belə bir mübahisəli, kəlami mövzuların soruşulub-soruşulmaması olmamış. Ümumiyyətlə, səhabənin dövründə, Həzrət Peyğəmbərin dövründə heç bir insan durub bu məsələləri müzakirə eləmirdi. Çünki əqidə əsaslarının bunu təşkil eləmədiyini bilirdilər. Və səhabənin nəzərində, Peyğəmbərin nəzərində bir insanın mömin və müsəlman olmağını müəyyənləşdirən meyarlar çox sadə idi. İman əsasları idi, İslam əsasları idi, bununla da iş bitirdi. Bu qaydaları bizim üçün kim qoymuşdur? İnsanın əqidəsini müəyyənləşdirmək üçün çağırırlar, sual verirlər və cavaba görə insanın cəhənnəmlik və ya cənnətlik olduğunu deyirlər.
Şeyxülislam İbn-i Teymiyyənin gözəl bir kəlamı vardır. Bir insana cənnət və cəhənnəmi Allah vəd edir. Bunu bəşər vəd edə bilməz. Elə isə insana kafir demin, bir müsəlmana kafir demin, deyir Şeyxülislam. Çünki bir insana kafir deyəcəksinizsə, o insana siz cəhənnəm vəd etmişsiniz. Bu mənim sözüm deyil, bu Şeyxülislam İbn-i Teymiyyənin sözüdür. Yəni, insan oğlunun gücü çatarmı kiməsə cəhənnəm və yaxud cənnət bəxş edilmək? Əsla. Elə isə nə üçün biz daha mühüm tali yüklü məsələlər kənara qoyub bu cür ixtilaflı ümməti parçalayan, ümmətin evladlarını bir-birinə düşmən kəsən və Həzrəti Peyğəmbəri incidən bir məsələlərlə məşğul olur? Üçüncü məsələ. Əqidə məsələsində, Allahı tanımaq məsələsində Əsma-i Hüsnaya diqqət yetirmirik. Allah Taalanın adları Allahın sənədidir. Bir insan haqqında məlumatlara sahib olmaq üçün onun sənədini alıb baxarıq, CV-sini oxuyarıq və beləliklə o insan haqqında bizdə müəyyən təsəvvürlər yaranır. Əsma-i Hüsnanı, Allahın sifətlərini mükəmməl bilənlər, onun üzərində düşünənlər Allah haqqında bitkin təsəvvürə sahib olacaqlar. Çünki bu adlar Allahı əks elətdirir. Bu adlar Allahın nə qədər mükəmməl bir varlıq olduğunu, misilsiz bir varlıq olduğunu bizim diqqətimizə çatdırır. Ona görə də təəssüf ki, insanlar başqalarına əqidəni aşılayarkən Əsma-i Hüsnanı unuturlar. Lakin Əsma-i Hüsnə Allahla bağlıdır. Quran-ı Kərimdə əks olunmuş bir məsələdir. Quran bizə bunu əmr eləyir. Həzrət Peyğəmbər bunu bizə əmr eləyir. Dördüncü problemimiz bundan ibarətdir ki, insanlara əqidə öyrədərkən, əqidədən danışarkən klassik, ənənəvi metoddan çıxış edirik. Bu klassik metoda, bu ənənəvi metoda kör təbii əzbərləmə xastır, təlqin xastır, başa düşmədən mənimsəmək xastır. Kəlam və fəlsəfi terminologiya əsasında izah xastır. Həzrət Peyğəmbərin zamanında əqidə və imanın izahında Peyğəmbər terminlərdən istifadə etməzdir. Sizə bircə fakt deyəcək. Əqidə sözü, əqidə sözü. Nə Peyğəmbərin, nə də səhabələrinin zamanında işlənməmişdir. Elə bir söz mövcud olmamışdır. Ümumiyyətlə, səhabə deməzdir onun əqidəsi nədir. Onun imanı nədir deməzdir. O mömindirmi, o müsəlmandırmı deyər. Deməzdir filan kəsin əqidəsi nədir. O söz daha sonralar meydana çıxdı. Elə isə, əgər əqidə dinin əsası ilə bağlıdırsa, biz bu cür filan kəsin əqidəsi nədir deyə suallar veririksə, Peyğəmbər və səhabələrin yolundan kənarlaşmış olmur. Bir insanın namaz qılmağı, kəlmə-i şəhadəti gətirməyi, zəkatını verməyi, Peyğəmbər üçün göz yaşı tökməyi, ahirətdən qorxaraq ibadətlərinə diqqət yetirməyi bizim üçün kifayət deyildirmi ki, o insanın əqidəsi nə olub olmadığını yerləşdirək? Təsəvvür edirsiniz, bu qədər tale yüklü məsələlər qalıb qıraqda, biz bir insanın kafir, mömin, cənnətli, cəhənnəmli olduğunu müəyyənləşdirmək üçün tarix böyük ulamanın ixtilaf içərisində olduğu nəzəri məsələlərdən çıxış edir. Bu, İslama xəyanətdir. Bu, Həzrət Peyğəmbərə xəyanətdir. Bu, ümmətə xəyanətdir. O, ümmətə ki, indi onun birləşməyə, dini düzgün başa düşüb qabağa getməyə ehtiyacı vardır. Biz bu cür məsələlərlə ümmətin evladlarının bir-birinə düşmən edirik. O, müxtəlif ayələri sitat gətirməklə insanları kateqoriyalarda təsnif edirik. Olmaz, birinə maturidi deyirik, birinə əşəri deyirik, birinə sələfi deyirik, birinə sapıq deyirik, birinə möhtəzili deyirik. Var idi mi Peyğəmbərimizin devrində belə adda? Var idi mi Peyğəmbərimizin zamanında, səhabənin zamanında bu cür məsələlərlə insanların əqidəsini ölçmək? Vardısa, dəlillərini gətirsinlər. Quran demir, nəyiniz varsa sübutunuzu gətirin. Sübutunu gətirsinlər. Bir dənə Quran ayəsi, bir dənə hədis mövcud deyildir bunun haqqında. Və təsəvvür edirsinizmi, orta əsrlərdə bu cür əqidə məsələlərinə, yəni Allahın atributları, Allahın filan sifəti onun zatındandır ya zatından deyildir. Allahın əli deyildikdə bu əl nəzərdə tutulur, yoxsa məcazi mənada başqa şey nəzərdə tutulur. Allah ərşə istiva etmişdir deyəndə məkan dəyişməyi başa düşülür, yəni başa düşülmür. Allahın üzü deyildikdə, həqiqi üz başa düşülür, ya burada alleqoriya mövcuddur. Bu məsələlər səhabə dönəmindən xeyri sonrakı dövrdə
geniş yayılmış, nəzəri aspektlər mürəkkəbləşdirilmiş problemlərdir və o dövrdə bu məsələlərdə bir-birinin ətini yiyən, bir-bir ömrünü bu şeylərə həsr edən müxtəlif məktəblər olmuşdur. İndiki dövrdə o məktəblərin heç biri yoxdur. İslamın əqidə əsasları üçün o cür problem törədən bir dənə də məktəb mövcud deyildi. Niyə insanlara əqidəni Peyğəmbərin öyrətdiyi şəkildə öyrətmirik? Orta əsrlərdə mövcud olan qəliz, hər insanın baş çıxarmadığı bir metodika ilə başa salmağa çalışıb insanların fikirlərini də qarşı salır. O, İslama zülüm deyildir. Elə isə əqidəni başa düşmədə metod yenilənməlidir. Klassik metod, ənənəvi metod kənara qoyulmalıdır. Ənənəvi metod, klassik metod o dövr üçün yaxşıydı. İndiki dövrdə insanların əqidəni sadə dinlə, gözəl dinlə başa düşmələrinə və həyatlarını tətbiq edəmələrinə ehtiyacları var. Bunun üçün əqidəni düzgün başa düşmək üçün yeni metodun bir neçə elementindən danışacaq. Nə əsasında əqidəni öyrənməliyik? Əqidəni yeni formada başa düşmək üçün nə bizə kömək edə bilər? Birincisi, Qur'an-ı Kerim əsasında. Qur'an-ı Kerim İslam haqqında anlayışları bizə öyrədən əvəz edilməz mənbədir. İslam haqqında nəsə bir problemimiz varsa, ilk olaraq hara nəzər salmalıyıq? Qur'an-ı Kerimə. Nə üçün? O dinin ana kitabıdır. O dinin ana kitabıdır. Əqidə haqqında öyrənmək istəyiriksə, hansısa bir alimin kitabına deyil, Qur'an-ı Kerimə nəzər salmalıdır. Qur'an-ı Kerim əsasında qələmə alınan samballı ədəbiyyata müraciət eləməliyik. Bu, bizi haqqa yaxınlaşdıracaqdır. Bu, bizdə əqidə haqqında ən sağlam təsəvvür formalaşdıracaqdır. Qur'anın əqidə təsəvvürü nədir? Qur'anın iman təsəvvürü nədir? Bu, ayrıca bir mövzudur. Lakin qısa şəkildə sizə bəzi məqamları deyəcəyəm. Qur'an-ı Kerimdə əqidə və iman Allah Teala'nın adları və sifətləri əsasında təqdim edilir. Qur'an-ı Kerimdə əqidə insanlara müəyyən müqayisələr, rasional stat gətirmələrlə insanlara çatdırılır. Bir sözlə Allah Teala əqidə kimi taliyyə yüklü məsələni insanlara elə sadə, elə gözəl dillə çatdırır ki, orada artıq ikinci bir kəlama yer qalır. Məsələn, Allah Teala'nın təkliyi ilə bağlı ayələr nə qədər sadə. Nə qədər aydındır, nə qədər izah edicidir. Baxın, Allah Teala səmaya baxmağımıza, göydəki qüsursuzluğa nəzər salmağımıza, gündüzlə gecənin bir-birini əvəz elədiyinə diqqət yetirməyimizə, bu cür dünyada, kainatda olan əlamətləri bizim diqqətimizə çatdırır. Və axırda nə deyir? Şübhəsiz ki, bunda Allahın təkliyinə dəlalət edən əlamətlər vardır. Görürsünüz, nə qədər sadədir. Yəni, bu qədər mükəmməllik insanda belə bir təsəvvür yaradır. Bunu nəsə bir qüvvə yaradır. Bunu nəsə tək bir şey yaradır. Çünki yalnız tək bir şey bu qədər mükəmməl bir şey yaradır. Təsəvvür et, görürsünüz, Quran nə qədər aydın deyilir. Bu, ayrıca mövzudur, bunun üzərində çox dayanmayacağım. Sadəcə, Quran əsasında əqidənin öyrənilməsi, Quranın əqidəyə yeni baxış metodikasının bir elementidir. Bunu yadımızda saxlayaq. İkincisi, əqidəni ağıl və nəqil. Nəqil Allahın bizə göndərdiyi təlimatlar və dini mətnlər əsasında öyrənməliyik. Deməli, əqidəni nə əsasında öyrənməliyik? Əqil, ağıl və Allahın bizə göndərdiyi təlimatlar dini mətnlər əsasında. O, Allahın bizə göndərdiyi dini mətnlər nəqil adlanır. Əqil və nəqil. Bunu belə yadda saxlayacaq. Nə üçün ağıl lazımdır? Bax, çox əhəmiyyətli bir zəmbaldır. Əqidənin əsas İki elementi, Allahın mövcudluğu və peyğəmbərliyin haqq olub olmadığını biz yalnız ağlımızla dərk edə bilərik. Əgər bir insan Allahın mövcudluğuna iman gətirmirsə, peyğəmbərin haqq olub olmadığına iman gətirmirsə, o kitablar ona təsir edərmi Allahın göndərdiyi? Yəni, nəql təsir edərmi? Əsla etməz. Onu artıq biz ağılla başa salacaq. Ona səmaya nəzər salmağı, insana nəzər salmağı, kainata nəzər salmağı, insandakı mükəmməlliyə nəzər salmağı ona aşlayacaq, ona öyrədəcəyik və ona deyəcək ki, düşün və o düşündüyü zaman, baş sındırdığı zaman Allahın mövcudluğuna gedib çıxacaqdır. Bu,
gələn şəxsiyyətin bu qədər mükəmməlliyi və əxlaqı ilə peyğəmbər olacağı qənaətinə gedib çıxacaqdır. Burada ağıl çox əhəmiyyətlidir. Bir daha deyirəm, əqidənin əsas iki elementi sayılan Allahın mövcudluğu və peyğəmbərlik təsisatının iman gətirməyənlərə, imanı inkar edənlərə başa salınmasında əvəz edilməz vasitədir ağıl. İnsan Qurana inanmırsa, Quran ayələri ilə onunla polemik aparmaq doğrudur mu? Əsla Quranı qəbul edəmir adam. Onunla ağıl əsasında polemikaya girişəcək. Bu baxımdan, deyil, bu baxımdan inanmayanlar üçün ağıl Allahı tanıtmada yeganə vasitədir. İnananlar üçün isə səmavi kitablar, peyğəmbərlər əsas vasitədir. Bir sözlə, ağılla nəqil bir-birini insanlara əqidən başa salmada tamamlamalıdır. Bir-birini tamamlamalıdır. Yəni, bir sözlə ağlımızı kənara qoya bilmərik. Hətta Qur'an-ı Kerimi oxuyub, bunun Allah-u Teala'nın kitabı olub-olmadığını müəyyənləşdirmək üçün bizə nə kömək gəlir? Ağıl, ağlımız olmasa mən müəyyənləşdirə bilərəm bu qədər mükəmməl kitab ilahi kəlamdır, ya kəlam deyildir. Və yaxud Həzrət Peyğəmbərin həyatını diqqətlə öyrənməsən, onun insanlara münasibətini araşdırmasan, mükəmməl bir həyat yaşadığını tarixən öyrənməsən, ağlım olmasa bütün bunları həyata keçirə bilərəm? Təbii ki, yox. Deməli, iman gətirməyənlər ağılları vasitəsilə o ilahi mahiyyətlərə gedib çıxa bilirlər. Buna görə də məşhur ingilis filosofunun Francis Bacon'un yaxşı sözü var. Deyir ki, fəlsəfəni dayaz öyrənmək insanı ateizmə, dərindən öyrənmək isə Tanrıya aparır. Fəlsəfəni dayaz öyrənmək, alababat öyrənmək insanı ateizmə, dərindən öyrənmək isə insanı Allaha aparır. Niyə? Çünki fəlsəfədə əsas element, əsas vasitə düşünmək dağıldır. Buna görə də biz indiki devirdə, Azərbaycanda, ümumiyyətlə, xüsusilə də tanıdığım insanlar arasında alababat filosofların ateist olduğunu görürüz. İş dərindən araşdırsa, fəlsəfəni düzgün bilmir. Amma özünü ağılına aparır. Bədbəxtin xəbəri yoxdur ki, o özünü ateist edən şeyi bilmir. İnsan özünə bu qədər zülm edərmi? Tanımadığı bir vasitə onu həqiqətdən uzaqlaşdırır. Bir dərindən öyrən onu. Ağlımızı işlətməklə biz Allahın mövcudluğuna dəlalət edən kainat haqqında düşünürük. İnsan haqqında düşünürük və görürük ki, əsla bu cür mükəmməllik təsadüfən yarana bilməz. Ümumiyyətlə, təsadüfən nə deməkdir? Elm təsadüfi anlayışı qəbul eləmir. Elm konkret qəbul eləyir, konkret olmalıdır. Çünki elmdir bu, bu xurafat deyil, təsadüfən. Məsələn, mən o vaxtı yeryüzündə ilk canlının yaranması ilə bağlı Rus mütəxəssislərinin fikirlərini araşdırırdım. Hər şeyin su qabarcıqlarından yaranması ilə bağlı bir Rus biologunun fikri var. Baxın, adam nə deyir? Çox dəhşət, bir elm adamına bu söz deyir. Vaxtı ilə tək-tək elementlər əmələ gəldi. Sonra onlar bitdən təsadüfən bir-biri ilə birləşdi və daha mürəkkəb hüceyrələr yarandı, orqanizm yarandı. O necə təsadüfən birləşdi? Yəni, onların birləşməyi mümkün deyil. Çünki nəyə görə? İlk hüceyrənin yaranması üçün o yaranmanı tənzimləyən proqramlama olmalıdır və o proqramlananı həyata keçirən enerji olmalıdır, imkanlar olmalıdır. Bu hüceyrənin yaranması üçün hər ikisinin eyni vaxtda mövcudluğu lazımdır. Amma bunların biri olmasa digəri yaranmır, digər olmasa bir obrisi də olmur. Bunlar eyni vaxtda olmalıdırlar. Deməli, onları gələ əvvəlcədən kimsə yaradıb qoysun ki, onlar formalarsın. Yoxsa elmə görə onların biri digərindən qabaq mövcud, ikisi də gərək olsun. Amma biri digərini şərtləndirdiyi üçün onlar eyni vaxtda mövcud ola bilməzlər. Bu adam qayıdır, deyir ki, təsadüfən bir-birinin üstünə çıxdılar. Belə bir gülməli iddiyə elm adamına yaraşmaz. İnsan düşünür və təsadüfən bu qədər mükəmməlliyin yaranmadığının qənaətinə gəlir. Bu nəyə bənziyir? Çap maşını götürək, çap maşının çap şrifləri var. Onları tökək bir dənə qabın içərisində, min il gözləyək və ya çoxlu belə çarpışdıraq, çalxalayaq və gözləyək ki, orada mütənəbbinin qəsidəsi yaransın.
İmam Əlinin xütbəsi çıxsın ortaya. Nizaminin xəmsəsi yaransın. Olar mı belə şey? Nizaminin xəmsəsini yaratmaq üçün nizami kimi zəka lazımdır. Mütənəbbinin qəsidəsi meydana gəlsin deyə mütənəbbi kimi şair mövcud olmalıdır. Həzrət Əlinin xütbəsi ortaya çıxsın deyə Həzrət Əli mövcud olmalıdır. Deməli, bu qədər mükəmməl aləm öz-özünə mövcud ola bilməz. Onu yaradan başqa nəsə bir şey vardır. Bunun üzərində çox dayanmayacaq. Elə isə bu cür məxluqata iman gətirməmək anormallıqdır. Yəni, varlığa, Allaha iman gətirməmək anormallıqdır. Bəşər tarixini yaxşı öyrənənlər bilirlər ki, indiyə qədər heç bir cəmiyyət, heç bir tayfa bütövlükdə Allahdan və yaxud imandan imtina eləməkdir. Fərdlər imtina etmişlər. Bəşər tarixində elə bir sivilizasiya, elə bir cəmiyyət, elə bir qəbilə mövcud olmamışdır ki, bütövlükdə imandan imtina etsinlər. Hər kəs inanmışdır. Buna görə də qədim Roma tarixçisi Plutarx deyir ki, tarixdə divarlarsız, hasarlarsız şəhərlərə rast gəlmək mümkündür. Məktəblərsiz şəhərlərdə mövcud olmuşdur. Lakin tarixdə məbədlərsiz şəhərlərə rast gəlinir. Məbədlərsiz şəhərlərə rast gəlinməmək insanoğlunun Allaha olan ehtiyacını ifadə edir. Bu baxımdan inamsızlıq anormallıqdır. Norma, qayda olan nədir? İnamdır. Siz baxın, bütün peyğəmbərlər inamsızlıqla, Allahsızlıqla mübarizə etmək üçün göndərilmirlər. Bütün peyğəmbərlər şirklə, küfürlə mübarizə eləmək üçün göndərilmişlər. Şirk nədir? Allaha inanırlar insanlar, amma ona şərik qoşurlar. Küfür nədir? Allaha inanları var, amma elədikləri küfürdür. Bütün peyğəmbərlər Allaha inanan, amma eyni zamanda yoldan uzaqlaşan, ona şərik qoşan qövümlərlə, millətlərlə onları haqq yoluna qaytarmaq üçün gəlmişlər. Bütün bu da göstərir ki, inan, Allaha inan bir qaydadır, normadır, inamsızlıq isə anormallıqdır. Avropaya gəlincə isə, Avropa dindən ona görə imtina etməyib ki, dində nəsə problem mövcud olmuşdur. Avropanı dindən imtina elətdirən kilsə təsisatıdır. Kilsəni dini qazanc mənbəyi halına gətirən, hegemoniya vasitəsi halına gətirən xristiyan din xadimləri olmuşlar. Haqsız yerə insanları yandıran, edam elətdirən, müsəlman diyarlarına din adı altında böyük-böyük qanlı səfərlər təşkil edən kilsə olmuşdur. İnsanlar da kilsənin bu cür hərəkətlərinə reaksiya olaraq dindən imtina etmişdir. Bəli, səhv yanaşmaydı. Amma insan məcbur idi ki, dini kilsəni özündən uzaqlaşdıraraq inkişaf edə bilsin. Bizim müsəlman cəmiyyətlərində isə, şərqdə isə din böyük qüvvədir. Və din heç vaxt şərq cəmiyyətlərində, İslam dünyasında inkişafın və elmin tərəqqinin qarşısını kəsmədiyindən heç vaxt müsəlmanlar dindən imtina eləməyəcəklər. Dini səhv başa düşə bilərlər, dini düzgün tətbiq eləməyə bilərlər, amma heç vaxt İslam dini, İslam şərqində, müsəlman şərqində, sosial müstəvidə, fərdi müstəvidə, vicdan müstəvisində, əxlaq müstəvisində imtina olunmayacaqlar. Çünki bizdə din böyük bir şeydir, əsas. Quran-ı Kərimə dedik ki, nəzər salmalıq, Quran əsasında əqidəni öyrənməliyik. Quran-ı Kərimin insan oğluna təqdim elədiyi rasional metodlar çox məntiqidir. Baxın, belə bir ayə mövcud Allahı inkar edənlər haqqında, Allahın kainatı yaratdığına inkar edənlər haqqında. Görəsən, onlar yaradılıblar, yoxsa onlar mı səmanı yaratmışlar? Çox məntiqi bir sual formasıdır. Allah sual verir. Görəsən, onlar mı bu səmanı göyü yaratdılar, yoxsa onlar yaradılmışdırlar? Allah bilirsiniz, nə demək istəyir? Ay insanoğlu, səndən qabaq səma mövcud olmuşdur. Sən sonradan yaradılıbsansa, necə yaradan ola bilərsən və yaxud yaratdığını Allaha inkar edə bilərsən? Sən yaradılmış olaraq necə inkar edə bilərsən? Və Fironun özünü ilah elan eləməsi. Və Fironun bütün hər şey mənimdir dediyi çayda boğulub ölməyi və bunu Allahın bizə misal çəkməyi. Nəyə dəlalət edir? Allah da boğulub ölərmi? Yaradılan şey də ilah olarmı?
Görürsünüz, nə qədər sadə, aydın, məntiqi müqayisələrdir. Buna görə Quran əsasında əqidəni öyrənmək lazımdır. Unutmaq olmaz ki, Allah Taalanın kəlamı ilə kainatdakı həqiqətlər, təbiyyətdəki həqiqətlər, insandakı həqiqətlər bir-birindən ziddiyyət təşkil edə bilməz. Nə üçün? Çünki Allahın kitabı, Peyğəmbərin dedikləri Allahın sözüdür, kəlamıdır. Kainat, insan, təbiyyət isə Allahın yaratdığıdır. Allahın sözü ilə yaratdığı bir-birinə zidd gələ bilər. Bizdən tələb olunan nədir? Düzgün düşünək və düzgün müqayisə aparaq. Bu baxımdan dinin verdiyi, yəni Quran-ı Kərimin verdiyi məlumatlarla sağlam ağlın təbiyyətdən götürdüyü məlumatlar, kainatdan götürdüyü məlumatlar bir-birinə əsla zidd ola bilməz. Daha sonra əqidəmizi qüvvətləndirmək üçün, əqidəmizi insanlara başa salmaq üçün müasir elmin nailiyyətlərindən istifadə olunmalıdır. Söhbət kosmosu öyrənən, təbiəti öyrənən elm sahələrindən gedir. Hər dəfə elmi nailiyyətlər ortaya çıxdıqca, kosmos araşdırıldıqca, Allahı təsdiqləyən o qədər məlumatlara rast gəlirik ki, buna görə də 2000-ci illərdə 30 Amerikalı alim belə bir nəhəng fundamental əsər yaratdılar. Allah elm əslində təcəlli edir. O kitab ərəb dilinə tərcümə olunub, lakin bilmirəm, türk dilinə tərcümə olunub, ya rus dilinə tərcümə olunub, olunmuyor. O kitabı əldə edin və Allah haqqda şübhə eləyənlərə hədiyyə edin. Siz isə imanınızı daha da möhkəmləndirmək üçün onu mütaliə edin. Və bir daha sizin inanınız artacaqdır ki, və bir daha siz Allaha şübhə eləyəcəksiniz ki, siz Rəbbə inanırsınız. Çünki elm bunu təsdiqləyir. Avropada xristiyanlığın keçmiş nüfuzunu geri qaytarmaq üçün həm katolik, həm də müxtəlif sahələrdə uzman olan mütəxəssislər bu cür kitablar yazırlar. Çünki qərb insanı rasional insandır. O, ağlın dediyinə inanır, qəlbin dediyinə inanmaz. Ona görə də həmin insanlar 30 nəfər yığıldı bir kitab yazdı və onlara təqdim elədi. Buna görə də 20-ci əsr Avropada dinə qayıdış əsr. Lakin 16-cı əsrdən etibarən, 19-cu əsrin sonuna qədər Avropada dindən bütövlükdə imtina dönür. 20-ci əsrdən etibarən elm inkişaf elədikcə Avropalılar dinə qayıdırlar. Xristianlığa qayıda bilərlər, İslama qayıda bilərlər və s. Lakin bir həqiqət vardır. Əgər bizə görə əqidələri doğru olmayan insanlar öz əqidələrini ispatlamaq üçün bu qədər elmin nailiyyətlərindən istifadə edirlərsə, biz doğru əqidə sahibləri nə üçün eyni metoddan istifadə etmək? Bu zaman bir-birləri deyəcək ki, Quran olan yerdə, Peyğəmbər hədisləri olan yerdə bu cür kitablara nə ehtiyac var? Deyirəm, bəli, bizim üçün, iman gətirənlər üçün ehtiyac yoxdur. Amma insanlar var ki, Quranı qəbul etmirlər, hədisləri qəbul etmirlər, amma onların da düzgün əqidəyə ehtiyac vardır. O vasitələri dəyişməklə onları Allahın yoluna gətirmək doğru yanaşma deyildir. Təbii ki, doğru yanaşmadır. Əqidəni düzgün başa düşmək metodikasının bir elementi də əqidə haqqında danışarkən əqidə ilə bağlı argumentlərin qətiliyinə diqqət etməkdir. Yəni, bir şeyi əqidə adlandırılıqsa, onun haqqında onu ispatlamaq üçün gətirdiyimiz dəlil çox qəti olmalıdır, yozma açıq olmalıdır. Bax, çox təəssüf ki, indiki devirdə əqidənin dairəsini genişləndirən insanlar meydana çıxırlar. İxtilaflı mövzuları əqidə sayırlar. Lakin əqidə tali yüklü məsələ olduğundan, insanın cənnətlə cəhənnəmini müəyyənləşdirdiyindən, Allahın bu barədə təqdim elədiyi argumentlər, ayələr o qədər aydındır ki, heç bir şübhəyə yer qoymur. Məsələn, Allahın təkliyi ilə bağlı hansı ayəni yoza bilərik? Çox konkretdir. Mələklərin mövcudluğu ilə bağlı, ahirətin mövcudluğu ilə bağlı ayələr o qədər qətidir ki, heç bir şübhə ola bilməz. Nə üçün? Çünki insanın cənnət və cəhənnəmini müəyyənləşdirən, insanın insan eləyən bir məsələ o cür qəti dəlillərlə əsaslandırılmalıdır ki, insan şübhəyə düşməsin. Elə isə bir tərəfdən əqidə adlandırdığımız, bir tərəfdən də əməlli başlı dəlil təqdim edə bilmədiyimiz məsələni əqidə saymamız nə dərəcədə doğrudur? Əqidənin dairəsini Allah müəyyənləşdirmişdir, Peyğəmbər müəyyənləşdirmişdir, bəşər evladının, əqidənin dairəsini genişləndirmək səlahiyyəti mövcud deyildir.
dini qoyan şariədir, yəni şəriəti qoyan Allah və Peyğəmbərdir. Bəli, müəyyən mövzular vardır ki, əqidə ilə bağlıdır, amma əqidə deyildir. Məsələn, Allahın cənnətdə insanların Allaha görüb-görməmək məsələsi. Allahın əlinin olub-olmamaq Allahla bağlıdır, amma əqidə deyildir. Yəni, mənim Peyğəmbərim, mənim müsəlman olmaq üçün, mömin olmaq üçün mənə təqdim elədiyi şərtlərin arasında onu qoymayıb. Deməyibdir ki, bax, sən burada əl deyəndə, əl nəzərdə tutursansa, sən müsəlmansan. Və yaxud o belə bir şərt də mövcud deyil ki, Allahın o dünyada görünüb-görünmədiyini təsdiqləyərsənsə, müsəlman olursan. Yoxdur belə bir şərt. Bəli, bir daha təsdiqləyirəm ki, Allahın o dünyada möminlərə görünüb-görünməməyi, əlinin olub-olmamağı Allahla bağlıdır. Əqidə ilə əlaqəli məsələdir. Lakin əqidə deyildir. Nə üçün? Çünki bu məsələlər ixtilaflı məsələlərdir. İxtilaflı məsələlər əqidə ola bilməz. Nə üçün? Çünki insanların ağılları müxtəlifdir. Şübhə doğuran məsələlərini biri bu cür başa düşər, biri də bu cür başa düşər. İki şeyin də biri ya doğrudur, biri ya da səhvdir. Deməli, bir insan bunu dəlil şübhəli olduğu üçün, zənn ifadə elədiyi üçün səhv başqa cür başa düşübsə, o cəhənnəmə gedəcək. Allah Taala insanı cənnət və cəhənnəmə salan əqidə məsələləri haqqında o qədər konkret ayə və hədislər təqdim edib ki, insan onu yoza bilməz. Namazın qılınması, Allahın mövcudluğu, mələklərin mövcudluğu, haqq hesab gününün olmağı, bununla bağlı bir dənə şübhəli ayə yoxdur. Ayələr o qədər açıqdır ki, bir insan o dünyada deyə bilməz ki, Allahım, mən Quranı oxudum, amma orada sənin təkliliyinə dəlalət edən qəti dəlilə rast gəlmədim, bağışla məni, başa düşmədim. Elə şey yoxdur. O qədər açıqdır ki, bağışla keçmir. Nəhayət, əqidəni düzgün başa düşməyin metodlarından biri də əqidənin birləşdirici funksiya daşımasıdır. Yəni, Allaha inan, Peyğəmbərlərə inan, mələklərə inan, kitablara inan, ahirətə inan, müsəlmanları bir arada tutan bayraq rolunu oynamalıdır. Onları parçalayan, bir-birinə düşmən edən şey olmamalıdır. Buna görə də birbaşa əqidə ilə bağlı olan təkfir mövzusunda, küfürdə ittiham etmək mövzusunda çox ehtiyatlı olmaq lazımdır. Bir insanın kafir olub olmadığını müəyyənləşdirən çox qəti, incə, detallı məqamlar vardır. Bu, ulamanın işidir, alimlərin işidir. Qaydaları var, meyarları var, çərçivəsi var. Bir insanın davranışları ora uyğun gəlməzsə, ulama hökum çıxarar ki, bu adam dindədir, ya dində deyildir. Bu, uşaqların işi deyildir. Bu, üç dənə kitab oxuyan, broşur oxuyan, dırnaqarası alimlərin işi deyildir. Bu, alimlərin işidir. Niyə? Çünki bir insana kafir deməklə onun bu dünyasındakı taleyini əl eləmiş olur. Təsəvvür edirsinizmi, İslam hökmünə görə bir insana kafir deməyin necə ən praktik nəticələr var. Arvadı, müsəlmanız, həyat yoldaşı müsəlmandırsa, o kafir dediyimiz insandan boşaldılmalıdır. Yəni, bir müsəlman, qadın kafirin həyat yoldaşı ola bilməz. Dinimiz bunu tələb edir. Sonra, qaydaya görə ya o məhəllədə, ya həmin ərazidə saxlanılmalıdır, ya da sürgün olmalıdır. Sonra, evladları ilə vərəsəlik məsələlərində qaydalar qoyulur. Mülkiyyət əlindən alınmalıdır. İndi deyin görün, mən bir adama sadə bir vətəndaş olaraq kafir deyirəmsə, o dediklərini həyata keçirə bilirəm, ya bilmirəm? Yox, fərd bunu eləyə bilməz, bu hökumətin işidir. Ona görə də İslamda qayda vardır. Bir insanın dində olub olmadığını üləma, alimlər heyəti müəyyənləşdirər. Alimlər heyətinin çıxardığı qərarı isə müəyyən səlahiyyət sahibi olan orqanlar icra edir. Bu baxımdan küfür məsələsində diqqətli olacaq. Küfürdə ittiham çox qorxulu bir şeydir. Vay halına ki, o adam o kafir adına layiq deyildir. Sözdə, Həzrət-i Peyğəmbərin bir dənə hədisində filan kəslərin əqidələrini yoxlayıb, onları kafir çıxarın deyə bir əmir yoxdur. Amma Həzrət-i Peyğəmbərin hədislərində qətiyyətlə bizi çəkindirmə vardır ki, nəbadə bir müəmmana layiq olmadığı halda kafir deyəsiniz. 5-6 dənə bu cür ciddi özdə xəbərdarlıq məzmununda olan hədislər mövcuddur. Bunun üçün də əməllərində müəyyən problemlər olan şəxslərə müsəlmanın münasibəti iki qaydada baş verməlidir. Birincisi, hüsn üzərində olmalıdır. Düşünməlidir ki, bəlkə mənə elə gəlir. Bəlkə onu bu cür davranmağa nəsə sövq edir. Bəlkə bilmir.
sələf ulamasının bu məsələyə yaxınlaşmağı belədir. Biz bir qardaşımızın eybini görəndə onda 70 üzür axtarardıq. 70 üzür. O saat baltalamazdı. İkinci qaydamız isə bundan ibarətdir ki, onu ən gözəl şəkildə islah etməliyik. Təəssüf ki, indiki dövrdə bizim məqsədimiz insanların əməllərini islah etmək üçün araşdırmaq deyil. Bizim məqsədimiz ona kafir demək üçündür. İslamın əmrləri içərisində belə bir şey yoxdur. Haradan gətiriblər bu qaydanı? Əksinə, bizim dinimizdə müsəlman qardaşımızı islah eləmək, onu tərbiyə eləmək vardır. Biz bir insanın eybini onu utandırmaq üçün, başına vurmaq üçün axtarmamalıyıq. Ümumiyyətlə, eyb axtarılmaz. Əgər eybi böyükdürsə, hər kəsin gözünə dəyirsə, bizim işimiz ən gözəl surətdə onu tərbiyə eləmək olmalıdır. Deməli, əziz xanımlar, əziz bacılar, əziz bəylər, bugünkü bu mühazirəmiz əqidə məsələsinə ümumi giriş idi, ümumi qeydlər idi. Növbəti mühazirələrimizdə Allah Taalanın köməyi ilə əqidə ilə bağlı konkret mövzulara toxunacaq. Allah Taala ilə bağlı, mələklərlə bağlı, kitablarla bağlı, əqidənin möhkəmləndirilməsi, Allah Taalanın gözəl adları, bu kimi mövzulara toxunacaq. Allahın köməyi ilə şahlan ayında çalışacaq ki, bu ay bizim üçün bərəkətli keçsin. Allah Taala da bizim bu fəaliyyətimizi yaxşı əməl dəftərimizə qeyd etsin. Sağ olun.